Salam, hamınızı xoş gördük. Bugün sizlərə çox ləzzətli qat-qat olan şorqoğanlı reseptini paylaşacağım. İndi isə keçirik hazırlanma qaydasına. Mən əvvəl içliyi hazırlayacağım. Bunun üçün bir qaba ələnmiş 250 qram unu əlavə edirsiniz. Sonra üzərinə bir qaşıq dolu olmayan cirə, razıyana, sarı köç, duz. 100 qram yağı əlavə edib əlinizlə umac hazırlayırsınız. İçliyimiz hazır olduqdan sonra keçirik xəmirin hazırlanmasına. Bunun üçün biz əvvəlcə aparanı hazırlayıb qoyuruq isti bir yerdə gəlsin. Sonra bir qaba 1 kilo ələnmiş unu əlavə edib üzərinə duz, sarı kök əlavə edib qarışdırırsınız. Sonra 2 yumurtanı, 150 qram ərinmiş yağı, bir də hazır olmuş mayanı əlavə edib, əlinizlə yaxşıca xəmir yoğurursunuz. Xəmir hazır olduqdan sonra təxminən 15 dəqiqə qoyun dinlənsin. Sonra yenidən duru yağlı xəmiri yoğurun. Qoğanınızın gözəl çıxması üçün bu prosesi 2 dəfə təkrar edin. Artıq xəmir mayalandı. Mayalandıqdan sonra 11 kündəyə bölüb kündələyirik. Sonra hazır olmuş kündələri 10 dəqiqə dinləndirirsiniz. Sonra duru yağla yuxarı astığımız yeri yağlayın, yayıb arasını yağlayırsınız.
11 çünnənin hamısını bu formada yağlayırsınız. Mən zövqə uyğun arasına cirəyi razıyana qarşımı səpirəm. O sizin zövqünüzdən asılıdır. Yuxalar hazır olduqdan sonra rulon formasında büküb 25 hissəyə bölürsünüz. Sonra içini doldurup kündəyə qoyursunuz. Kündəyə qaldıqdan sonra listə yığıb üzərinə yumurta əlavə edirsiniz, yumurtanı vurursunuz. Çörək otunu da əlavə edib 200 dərəcədə bişməyə qoyursunuz. Əgər resepti bəyəndinizsə, abunə olmağı və bəyənməyi unutmayın.